Vaxtınız xeyir olsun, xəbərsizin bugünə, şənbə gününün olan buraxılışı da görüşünüzə gəldi. Ekranlara yaxın əyləşin, qaynar xətlərimiz də aktivdir. Çəkin, göndərin, yayımlayaq. Amma ilk olaraq gəlin, gün ərzində baş verən əsas olaylara qısa nəzər salaq. Gəncə Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları şəhər ərazisində sürət həddini aşan, yol hərəkəti qaydalarını kobud şəkildə pozan və avtoxuliqanlıq edən sürücüləri saxlayıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə şəhərindəki regional qrupundan xəbərsizə verilən məlumata görə, araşdırmalar zamanı VAZ və LADA markalı avtomobillərin yollarda intizamsızlıq edərək yol hərəkəti qaydalarını kobud şəkildə pozması, avtoxuliqanlıq etməsi və bununla da ictimai asayişi nümayişkarana şəkildə pozaraq vətəndaşların haqlı narazılığına səbəb olması məlum olub. Hər iki sürücü saxlanılaraq barələrində protokol tərtib olunub. VAZ 2106 markalı avtomobilin sürücüsü məhkəmənin qərarı ilə 20 sutka müddətinə inzibati qaydada həbs olunub. Bundan başqa bir qrup gəncin özlərinə məxsus müxtəlif markalı avtomobillərlə qanunla qadağan edilməsinə baxmayaraq konstruksiya dəyişikliyi edərək təhlükəli manevrlər etməsi də məlum olub. Həmin sürücülər də saxlanılaraq profilaktiki söhbət aparılıb və barələrində qanuna müvafiq tədbir görülüb. Qanunsuz dəyişikliklər aradan qaldırıldıqdan sonra nəqliyyat vasitələri istismara buraxılıb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətlərinə uyğun olaraq ölkə ərazisində yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə zəruri tədbirlərin görülməsini davam etdirir. Belə ki, Fövqəladə Hallar Nazirliyinə Bakı şəhəri Qaradağ rayonu Qobustan qəsəbəsi ərazisində Qasımov Akif Babaşoğlu və Zərbəliyev Sənan Əhmədşahoğlu tərəfindən yanğın təhlükəsizliyi qaydaları pozulmaqla ayrı-ayrı ünvanlarda şəxsi avtomobillərində daşına bilən qablarda qanunsuz neft məhsullarının satışını həyata keçirməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar Dövlət Yanğın Nəzarəti Xidmətinin əməkdaşları tərəfindən operativ tədbirlər həyata keçirilib. Belə ki, keçirilmiş tədbir zamanı həqiqətən də vətəndaşlar tərəfindən yanğın təhlükəsizliyi tələblərinə zidd olaraq neft məhsullarının qustar üsulla plastik qablara doldurularaq qanunsuz satışının həyata keçirilməsi faktı öz təsdiqini tapıb. Aşkar olunan faktın insan həyatı və sağlamlığı üçün yaratdığı təhlükə nəzərə alınaraq Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yanacaq satışının qarşısı dərhal alınıb və tərtib olunmuş akt hər iki vətəndaşa təqdim edilib. Bununla yanaşı, yanğın təhlükəsizliyi ilə bağlı vətəndaşlarla profilaktik söhbət aparılıb. Bax belə, hər bir cinayətin bir cəzası var. 050-753-87-89 bizim qaynar xəttimizdir. Çəkin, göndərin, yayımlayaq. Biraz səbirli olmağınızı da hər zaman olduğu kimi bugün də xahiş edirəm. Videonu çəkərkən mütləq qaydada ünvanı qeyd edin ki, biz də adiyyəti qurumlara lazımı məlumatları təqdim edək. Gəlin görək, vətəndaşlarımız nələri çəkib göndərib. Salam mələkim, Amin müəllim sizi salamlayıram. Mən Ağdam rayonu Xındırsan kəndində yaşayıram. Adım Babayev Mehman Cavanşiroğlu. Axtarıram əsgər yoldaşım Zərdab rayonundan əslən Səfərov Etibar Buludoğlunu. 92-ci ildən Ağdam müdafiəsi zamanı döyüşlərdə bir yerdə olmuşuq. 96-cı ildə təxris olunmuşuq. Son 20 ildir ki, heç bir əlaqəmiz yoxdur, telefon nömrəsini də bilmirəm. Təxmini Ukraynada yaşayır. Ayrı bir məlumatım yoxdur. Xahiş edirəm, onu tapmaqda mənə kömək edəsiniz. Təşəkkür edirəm, çox sağ olun. Salam, Amir müəllim. Bunu sizə göndərdik ki, bizim bu işməli artizanı. Suarma adı ilə keçisində, mən Nəbiyev Füzuli Məhəmməd oğlu, Bərdəy rayonu Kələntəri kəndindən. Sizdən çox-çox xahiş edirik ki, bunu İsveç kanalımızda qəşək
nətər lazımdır. Keyliyyəsini bizə də köməkli eləsin. Bu artizanımız İşməlisudur. Biz o vaxtı 2020-ci ildə, 19-cu ildə şikayət elədik. 2020-ci ildə gəldilər bu artizanı vurdular İşməlisu adı ilə. Ona görə də ki, sonra da dedilər ki, bu İşməlisudur. Sizə bir şey göstərəcəm indi. Görün bu kətdə, bu yaxınlıqda bir kət var, yoxsa 4-5 kilometr kətdən aralıdır içməli su. Bu da bizim sahələrdir. Gətir sahənin ortasından içməli su vuruflar. Ona görə də ki, sizdən çox-çox xahiş edir ki, bizim bu artizanımızı suarma adı ilə köməkli eləyəsiniz keçəm. Bir də bir şey göstərəcəm, sizə kıflı göstərəcəm. Artizanı vuruflar, duvarda kıflı da vuruflar bura, baxa bilərsiniz. Çünki bu artizanı heç kim istifadə edə bilmir. Suarma adıyla dəndə gəlib açmağa deyirlər qardaş, içməli sudur. Çox çox xahiş edirəm ki, bu artizanı keçirəsin suarmaya. Çox sağ olun, hamı müəllim. Salam əleyküm. Sizi navət edən Hacıyev Fədakif oğludur. Bu daşlar Bibeybət məscidinin yaxınlığında yerləşən Bibeybət qəbirstanlığında qəbirlər arasında gedən yollardadır. Bu daşların toplanılması üçün, yolların azad olması üçün Bakıya icra hakimiyyətinə, Səbəlidən icra hakimiyyətinə, Səbəli olan bələdiyyəsinə müraciət edəcəm də hələ heç bir dəyişiklik yoxdur. Bu daşlar yaxınlarını, əzizlərini ziyarətə gələnlər üçün hərəkətinə maneəsi götürədi. Xahiş edirəm bu məsələnin qısa müddətdə həll olmasını köməli göstərəsiniz. Salam, hər vaxtınız xeyir olsun. Kürdəmir rayonu, bax, Seydəzim Şirvanı küçəsi, Sevil Qazevi küçəsinin kəsişməsidir, bax, o küçə. Buradan bir dənə maşın keçən kimi, bax, bu küçə belə qalır. Bazarın yanı, şəhərin ortası. Bu nə deməkdir? Bu, baxın, baxın, fikir verin. Burada nətər yaşayır, cəmat nətər yaşasın. Baba, bu hamısı xəstəlidir. Bu hamısı mikrofdur. Uşaqlar dərsə gedəmir, hələ indi yazdır hələ. Qışda, bax, şey, sapoqla gedir cəmat millət. Bax, bu da bizim küçənin vəziyyəti. Belə küçə olar, belə yer olar, burada insan yaşayar. Bəzi kətlərin küçələri burada 1000 dəfə yaxşıdır. Mart ayının 2-si 2023-cü il, Beyləqan rayonu Örənqala qəsəbəsi. Taxıl əymişik, su gəlmişik taxılımızı sulayaq. Gördüyünüz kimi, yer yanır sundan, taxıl. Əymişik yanır. Amil müəllim, sizinə xahiş edirik, bunu işıqlandırasınız. Bax belə, 050 753 87 89 bizim qaynar xəttimizdir. Sizlər də çəkin, göndərin, sıra çatanda təbii ki, təqdim olunacaq. Sabah da görüşünüzə gələcək, sabah da xəbər sizi izləməyi unutmayın. Salamat qalın, sabahədək.